Aleyküm selam ve rahmetullahi ve berekatuhu. Sual belədir ki, qadınlara qəbir üstə, ümumiyyətlə, qadınlar qəbir üstə ümumiyyətlə gedə bilməz və ya ən azı ildə neçə dəfə? Cavab odur ki, qadınların qəbir üstə getmək məsələsində elm əhlinin arasında ixtilaf var. Bu ixtilafın səbəbi də rivayət olunan hədisin ləfzlərində və bu ləfzlərin səhih və zəif olmasındadır. Bir ləfzdə gəlir, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki, "Lə'anəllahu zəiratul qubur." Zəiratul qubur. Qəbirləri ziyarət edən qadınlara Allah lənət eləsin. Burada mütləq şəklindədir. Yəni bir dəfə də olsa, 1000 dəfə də olsa, ümumiyyətlə qadına qəti şəkildə qəbir ziyarətinə icazə verilmir. Və elm əhli bunun səbəbini, yəni ki, əsas səbəbi nədir? Nəyə görə qadınlara icazə verilmir məsələsinə toxunanda zikr edirlər ki, çünki qadınlarda asiliklər baş verir, zəif olduqlarına görə, səbirsiz olduqlarına görə, qədərə qarşı çıxa bilərlər deyə, ağlaya bilərlər deyə, üzlərini yola bilərlər, saçlarını yola bilərlər və s. kimi işlər törəndiyinə görə, ona görə bu qapı deyirlər ki, bağlıdır. İndi ola bilər ki, bəzilər desin ki, yox, mən nə ağlamayacam, nə özümü yolmayacam, sadəcə ziyarət eləyəcəm. Bu, ümumiyyətlə, şəriətdə hökum fərdi və yaxud da nadir hallara görə verilmir. Hökum ümumiyə görədir. Deməli, umumən qadınların halı belədirsə, ona görə qapı bu məsələdə bağlı sayılır. İkinci rəy də var ki, deyirlər ki, bu ləfzdə gələn hədis səhih deyil. Səhih olan ləfz odur ki, Lə'anəllahu zəvvaratul qubur. Yəni, qəbirləri tez-tez ziyarət edən qadınlara Allah lənət eləsin. Deyirlər, bu ləfzi, bu rivayəti səhihdir bu hədisin. O da qəbirləri tez-tez ziyarət edən qadınlara Allah lənət eləsin. Və bunlar da deyirlər ki, ona görə qadına ara bir, nadir halda icazə verilir qəbir ziyarət eləməyə, lakin şərtlər var. Şərtlərindən birincisi, kişilərə qarışmamaq, yəni ki, kişi qadına qarışsın, qadın kişiyə qarışmasın, belə şeyin olmaması. İkincisi, şərəi hicabla qadının orada bulunması. Üçüncüsü, qadın orada Allaha asi olan bir hərəkət etməməsi, yəni ağlayıb, sızlayıb, dil deməsi, saç yolması, sinə cırması, belə şeylərin olmaması. Dördüncüsü də ora getməkdə məqsədi ölüyə salam vermək və axirəti xatırlamaq və ibrət almaq. Deyilər, əgər bu şərtlər olarsa, ara bir ziyarət etməyində problem yoxdur. Ümumiyyətlə, ən salamatı odur ki, əgər qadın bu şərtlərə riayət eləyərsə, ara bir ziyarət eləyə bilər, lakin ümumiyyətlə tərk eləsə, onun üçün daha yaxşıdır, çünki ən azından ixtilafdan çıxmış olur. Allahu Alə.